Əsən vətənlə dəyər dostlar, bu Qurban Məmmədovdur. Onun təqdim etdiyi şəxsi də yaxşı tanıyırsınız. Əli Həsənov. Biz tüpürcə lövhəsinin növbəti qəhrəmanı təqdim edirik. Əli Həsənov, Məhəmməd oğlu deyirlər. Bu isə Əli Həsənovun yorulmaz təbliğatçısı, onun həyat yoldaşının təsis etdiyi Kaspi qəzetinin yetirməsi Sənan Nəcafovdur. Sənan Nəcafov son günlər maraqlı əlamətlər nümayiş etdirir. Belə ki, o indi Əli Həsənovu, İlham Əliyevi təbliğ etmir, həm də dayanmadan Əli Həsənovun özünü, mərhum atasını dilə gətirilməsi çətin olan ifadələrlə təhqir edən Qurban Məmmədovu təbliğ edir. Siz indi ekranda onun Qurban Məmmədovun yaradıcılığından ard-arda etdiyi paylaşımları görürsünüz. Beləliklə, bu mənzərələrə baxdıqda üç ciddi sual doğur. Əli Həsənov özünü, valideynlərini əcəba qəsdən söydürülmüş? Yoxsa tüpürcək lövhəsini o tezcənə unudub? Və yaxud ola bilərmi ki, Sənan öz patronlarına dönük çıxmağa başlayıb?